Бля, пиздец. Вылетели с этого белого автобуса вот эти вояки, блядь. С гранта этой ра... Ну, просто вот взяли их и ебалом об асфальт, как швырнули, блядь. Скрутили, что-то происходит. Rusiyanın Stavropol diyarında terror aktının qarşısı alınıb. Şübhəli bilinən Mərkəzi Asiya ölkələrinin 3 vətəndaşı saxlanılıb. Bu barədə Rusiya Federal Təhlükəsizlik Xidməti xəbər yayıb. Qurum həmçinin bildirir ki, iş üzrə təqsirləndirən şəxslərin yaşadığı yerdə partlayıcı qurğuların hissələri və kimyəvi maddələr aşkarlanıb. Məlumata görə terror aktı izdihamlı yerlərdə planlaşdırılırmış. Baza Telegram kanalının məlumatına görə şübhəli şəxslər Stavropolda səhər saatlarında Magnit mağazasının yaxınlığında saxlanılıblar. Килограмм, да? Да. Что-то запрещено. Да, да, да.